Toyqoqlar Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident Iləməliyev Charles Michel'in salamlarına görə minnətdarlığını bildirdi, onun da salamlarını Avropa İttifaqı Şurasının prezidentinə çatdırmağı xahiş etdi. Görüşdə Avropa İttifaqı Azərbaycan əlaqələrinin müxtəlif aspektləri, Cənubi Qafqazda əməkdaşlıq perspektivləri, post-münaqişə vəziyyəti və Ermənistan-Azərbaycan sərhədində noyabr ayında baş vermiş gərginliklə bağlı məsələlər müzakirə edildi. Səfər zamanı həmçinin bu ay Brüsseldə keçiriləcək Şərq tərəfdaşlığı sammitinin gündəliyinə dair fikir mübadiləsi aparıldı. Toyevoklar helikopter qəzası nəticəsində hərbi qulluqçuların həlak olması ilə bağlı dövlətimizin başçısına başsağlığı verdi. Prezident İlham Əliyev başsağlığına görə təşəkkür etdi.